Azərbaycan banklarının kompüterlərinə daxil olaraq şifrələri ələ keçirən kiber cinayətkar dəstə aşkar edilib. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə dəstə üzvləri Azərbaycan banklarının kompüter sistemlərinə elektron məktubla daxil etdikləri ziyanverici proqram vasitəsilə bank şəbəkə subyektlərinin adları, şifrələri və digər açar funksiyalar barədə məlumatları ələ keçiriblər. Bundan sonra Bakı və Sumqayıt ərazisində quraşdırılmış bankomatlara yaxınlaşıb heç bir kart daxil etmədən internet vasitəsilə kənardan verdikləri komanda nəticəsində bankomatların təqdim etdiyi pul vəsaitlərini götürərək ölkəni tərk ediblər. Film ssenarisinə bənzəyən əməllərə görə 3 xarici ölkə vətəndaşı Azərbaycana ekstradisiya edilib və cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham olunaraq məhkəmə tərəfindən ağır cəzalara məhkum olunublar.